Tavşan adət ənənəsinə gəlincə isə elimizi adətimizə bəzəyən toylardan demək başlaya bilərik. Toylar qədimdə tavuşların toyları 7 gün 7 gecə keçirilmişdir. Qız toy ayrı, oğlan toy ayrı. 7 gün keçirilən toylar xüsusən də oğlan toyları olmuşdur. Bu toylar xüsusi ssenari əsasında qurulmuşdur. Xalq oyunları və şəbihlər toyları bəzəmişdir. Bu da istinad edir şifahi xalq ədəbiyyatına. Şifahi xalq ədəbiyyatımızın qədimliyinə söykənərək qeyd edə bilərik ki, tavuş xalqının qədimliyi də məsbur özünü bir uzə verir.